Bu çiçək solmur. Bəli, o qurusa belə rəngini, gücünü və şəfasını itirmir. Təbiətin ölməz adlandırdığı bu bitki, bədəni, zehni və ruhu eyni anda sağaldır. Ekrana yaxın oturun solmaz çiçəyinin sirrini bir yerdə öyrənək. Dəyərli izləyicilər, videoların analitikasına baxanda çox az adamın abunə olduğunu görürəm. Bizə dəstək olmaq üçün videoya abunə olub bildirimləri açmağı unutmayın. Solmaz çiçəyi Helichrysum asteraceae ailəsinin üzvüdür. Bu çiçək müalicəvi bitkilər arasında qabaqda gedən əsl dərmandır desək yanılmarıq. Çünki müxtəlif xəstəliklərin müalicəsində geniş istifadə edilir. Tərkibində SPP vitamini, karotin, efir yağı, üzvi turşular, kemferol maddələri, glikozidlər, sərbəst aqlikonlar, flavonoidlər, apigenin sterollar, fenol boyalar, tannin kimi acı maddələr vardır. Bəs solmaz çiçəyinin faydaları nələrdir? Stres, depressiya zamanı narahatlığın qarşısını almağa kömək edir. Ürək və mədə yanması, qastrit kimi problemləri aradan qaldırır. Öd kisəsi, öd yollarını və böbrəklərin sağlamlığını qoruyur. Sidik qovucu xüsusiyyətilə sidik yollarının infeksiyasının qarşısını alır. Öd və böbrəklərdəki daşların təbii yolla tökülməsinə kömək edir. Bitki çayı mədənin və mədəaltı vəzin sekresiyasını artırır. Mədə bağırsaqlarda həzm sistemini tənzimləyir və həzmi asanlaşdırır. Köp zamanı çiçəyin çayı və ya yağı tənəffüs xəstəliklərini, həmçinin ağızdan gələn pis qoxuyu aradan qaldırmaq üçün istifadə olunur. Xüsusilə öskürək və bronxit zamanı da təsirlidir. Hepatitlər, qaraciyər sirrozu zamanı da çox faydalıdır. Xolangit xəstəliyinin diskineziyası ilə əlaqədar yaranan qəbizlikdə, o cümlədən hemoroid müalicəsində istifadə olunur. Bilirubinin miqdarını artırır, rahatlaşdırıcı təsir göstərir. Antioksidant xüsusiyyətləri ilə dərini təmizləyir və dərinin qocalmasını gecikdirir. Bədəndə yağ yandırılmasını sürətləndirərək arıqlamağa kömək edir. Orqanizmin müqavimətini artırır və xəstəliklərin sağalmasında fəal rol oynayır. Revmatizm, artrit, oyna və əzələ ağrıları şikayətlərini, iltihabı və ödemi aradan qaldırır. Bəs necə istifadə edilməlidir? Bunun üçün bir çay qaşığı qədər solmaz çiçəyinin üzərinə 200 ml bir stəkan qaynar su əlavə edilir və 15 dəqiqə dəmlənilir. Otaq temperaturunda soyudulur, daha sonra süzülür. Gündə 2-3 dəfə istifadə edilməyi tövsiyə edilir. Hər dəfə 3də 1 stəkan yeməkdən 10 dəqiqə əvvəl daxilə qəbul edilir. Hər bitkinin faydası olduğu kimi əks təsirləri də mövcuddur. Çox qəbulu güclü allergik reaksiya verə bilər. Hamiləlik və uşaq əmizdirmə zamanı istifadə etməzdən əvvəl həkimlə məsləhətləşmək tövsiyə olunur. Faydalı məlumatlar üçün mənim kanalıma abunə olub bəyənməyi unutmayın. Bu videoda bu qədər. İzlədiyiniz üçün təşəkkürlər.